Avropa ailə ülkələrinin. fotoqrafından sonra Aha. o hökumət dövlət başçılarının Zelenskiyə münasibətinə diqqət elədiniz? Elədik. Bunların hamısı Trampa hörmətsizlik üçündür. Mən sizin kanalda dəfələrlə demişdim. Misal üçün, uduzan dövlətin, uduzan rəhbərinin təşkilat seçilməsi Paşinyan. Uduzandan sonra seçkiyə getdi. O Paşinyana məhəbbət deyildi. O Rusiyaya nifrət edir. Burada da o Zelenskiyə məhəbbətdən çox Trampa nifrət edir. Onların hamısı bütün o hərəkətləri ilə Trampa və Amerikanın artıq hegemoniyasına münasibətlərini ortaya qoydular. O Zelenskidən çox oydu. O Zelenskidən çox Rusiyanın işğalçılıq siyasətinə münasibət edir. Zelenskinin yerində mən də olsaydım həmin münasibət göstərəcəkdilər. Çünki o mənə görə... Trumpın yerində kim başqa biri olsaydı Rusiyaya o sevgini göstərəcəkdi Söhbət sizcə? Trumpın yerində kimin olması deyil. Necə olmasıdır. Trumpın yerində Trump özü olmuş olsa belə, normal olsaydı o fərqli olacaqdı. Baxın, Trump birinci seçkisində, xatırınızdadırsa, bir iddia atıldı ortaya ki, Rusiya elektron sistemə müdaxilə elədi seçkidə. Xatırınızdadır. Bəli. Və bu yaxınlarda bizim Qazax soydaşlarımızdan biri, keçmiş DTK polkovniki, Trump'ın hansısa formada Rusiya DTK-sına belə də onun təsirində olduğunu deyir.